Rayonun Mustavağalı kənd sakinləri su olmadığı üçün əkdikləri taxılı, bostanı, yonca sahələrini suvarmaqda çətinlik çəkirlər. Təsərrüfat sahiblərinin sözlərinə görə kənd ərazisində 400 hektara yaxın taxıl əkilib. Ancaq su olmadığından onlar məhsullarını suvara bilmirlər. Taxıl sahələri susuzluqdan yandığından günü-gündən məhv olur. Sakinlər iddia edirlər ki, vaxtlı-vaxtında su pulunu ödəyirlər. Yaranmış problemlə bağlı aidiyyatı dövlət orqanlarına müraciət ediblər. Ancaq bugünə qədər heç bir nəticə olmayıb. Kənddə 2000 hektara qədər əkin sahəsi var. 480 hektarı dənli bitkilərdir. Qalan hissəsi də pambığa, yoncaya ayrılıbdır. Əsas bu dəqiqə taxılın suvarılması ən vacib suvarma taxıldır. Çünki onun vegetasiya müddəti suvarılmalıdır ki, başa çatsın növbəti mərhələsinə. Sonra elə burada durduğumuz sahənin məndən arxa tərəfdə olan pambıq əkin şum gedibdir. Bura heç bir arat olunmuyubdur. Pambıq sahələrdə taxıllar kimi də hal-hazırda sudan çox əziyyət çəkir. Su demək olar ki, yoxdur. Qarabağ kanalında hal-hazırda suyun səviyyəsi istənilən yetərincə olduğu halda 11-ci qapı deyilən qapıdır. Oradan suyun miqdarı elə bir normada verilib ki, bizim kəndə gəlib çıxacaq həddə deyil. 500 hektara qədər olan taxıl sahələri bu saat konkret olaraq su istəyir. Bu saat hal-hazırda bizdə yuxarı Qarabağ kanalı normal vəziyyətdə su götürür. Və bizim 11-ci qapı deyilən bir qapımız var. Melorasiya Təsərrüfat İdarəsinə biz müraciət eləmişik dəfələrlə ki, bizə oradan dəstək verin. Onlar da bizə hər dəfəsində olar, biz sizə dəstək verəcəyik, amma heç hansı halda dəstək yoxdur. Taxılın da su vaxtı keçir. Yəni, yenə deyirəm, yonca gözləyə bilər, başqa əkinlər gözləyə bilər, amma taxıl gözləyə bilmir suyu. Taxılın su vaxtı keçir. Kəndçinin gəlir mənbəyinin biri də bu saatki günü bu verilən pay torpaqlarından əlaqəlidir. Yəni, onlar bugünkü günü taxılın suluya bilmirsə, sabah nə təbilir? Su pulunda, ümumiyyətlə, belə deyim, Mustavağalıda su pulunda problem yoxdur. Demək olar ki, bu kəndlərin içində ən məhsuliyyətlə o işə yanaşan bizim kənd. Yəni, bizim bu əhəmiyyətli kəndi, Mustavağalı kəndi. Su vergisinlə əlaqəli heç bir problem yoxdur. Bərdə suvarma sistemləri idarəsindən bildirilib ki, taxılların suvarılması üçün su var. Cəmaat bu növbəlliyə durmurlar. Cəmaatda başa sala bilmirik ki, ay cəmaat, birinci növbədə taxıllar suvarıldı, kübrələri baxı taxıllar. Bunlar növbəlli şəkildə yoncuya da verəcəyik. Növbəlliyə əməl eləmirlər. Yerdə su birlikləri suyu düzgün bölə bilmir. Bax, mən sahə rəisi olaraq gəlib su bölünəm burada, bax bu dəqiqə. Taxıl sahələrinə gedən qol tam əsaslı şəkildə, bax bu dəqiqə qanal təmizlənir. Qeyd edək ki, Mustavağalı kəndi Bərdə rayonu böyük kəndlərindən biridir. Bu kənddə 700 ailə yaşayır. Yaşayış massivinin 1800 hektar əkin sahəsi var. Gülbahar Ülkər, Vüsal Rafiqoğlu, Mirələ Məhmədov, Aran TV, Bərdə.